Safael ilə Nigar sözün əsl mənasında bizi coşdurdular. Əslində çoxdan da belə zövq almamışdım ifalardan. Tamaşaçılar ilk saniyələrdən elə başa düşdülər onları nə gözləyir və bizə dəstək oldular. Mənə çox xoş oldu ki, Safael özünü yox, tam nömrəni düşündü və çalışmadı ki, Nigardan daha yaxşı oxusun, daha seçilsin. Nigarla nömrəmiz çox maraqlı və enerjili oldu. Və mən 100% əminəm ki, Nigar da bu nömrədən çox zövq aldı. Gözəl çıxışdan sonra açığı mənə fərq etməyəcəkdi. Ustad məni seçəcəkdi, yoxsa Nigarı. Seçimim əslində heç kəs üçün sürpriz olmadı və bu təbii bir haldır. Mən istədim ki, yolumu daha güclü iştirakçı ilə davam edeyim. Safael Mişev. Safael! Biz növbəti mərhələyə Safaelə Beatles'ın Let It Be möhtəşəm bir mahnını seçdik və düşünürəm ki, çox yaxşı bir seçimdir, ona uyğun bir seçimdir, amma Safael'in qarşısında daha böyük və daha çətin bir seçim durmuşdu. Avroviziya üçün seçim turlarına müraciət etmişdik və bizi Mama Gama qrupu olaraq adımızı açıqlanandan sonra mən çox sevindim, amma seçim qarşısında qaldım. Hər iki layihənin rəhbərləri ilə məsləhətləşdim və biz elə qərara gəldik ki, mən tam olaraq Avroviziya müsabiqə üçün fokuslanım və bütün fikirlərim orada olsun. Ona görə də biz elə qərara gəldik ki, Səs Azərbaycandan kənarlaşım. Yolu vaxtı ilə Avroviziya mahnı müsabiqəsindən keçən biri kimi mən Safaelə orada böyük uğurlar arzulayıram və çox istəyirəm ki, ölkəmizi layiqincə təmsil eləsin. İstəyirəm layihədəki son çıxışımdan nəinki mən, bütün tamaşaçılar zövq alsın. Hal-hazırda mən 4 yox, 3 iştirakçıdan seçim eləməliyəm. Nə qədər asan görsənsə də, o qədər də çətindir. Amma mən çox istərdim ki, Safael sonuncu dəfə bu səhnədə Let It Be mahnısını oxusun. Dostlar, hamıya uğurlar arzulayıram, ürəkdən sizi dəstəkləyirəm və layiqli olan qazansın.